İyulun 8'inde saat 20 radelerinde Füzuli rayonunun Mahmudlu 2 kendi arazisinde 1993. yıl təvəllüdlü Məzahir Gəncəlinin üzerinde bıçaq xəsarətləri olan miyidinin aşkar olunması barədə daxil olan məlumat əsasında dərhal prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertlərinin iştirakı ilə hadisə yerinə və miyidə baxış keçirilib. Bununla bağlı Füzuli rayon prokurorluğu məlumat yayıb. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Müvafiq ekspertizalar təyin edilib. İstintaqla hadisənin zərər çəkmişin həmkəndlisi 1995-ci il təvəllüdlü Elşad Muradlı tərəfindən şəxsi münasibətlər zəmininde aralarında yaranmış münaqişə zamanı törədilməsinə əsaslı şübhələr müəyyən edildiğinden o şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda iş üzrə zəruri istintaq tədbirləri davam etdirilir.